vaxtınız xeyir olsun. Günün səsi bitdi və havadan xəbərdar olmaq istəyənlər tir ayının 3-ünə olan Azərbaycan ərazisinin hava məlumatı ilə tanış ola bilərlər. Tir ayının 3-ündə havanın əsasən bulutlu olacağı gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk öncə Zəngan və Həmədan bölgəsinə nəzər salaq. Burada havanın hərarəti bir qədər yüksələcək, temperatur müsbət 26-12 dərəcə olacaq. Qədim Urmu bölgəsinə baxaq. Urmu ərazisində hərarətin müsbət 29-14 dərəcə olacağı ehtimal olunur. Təbriz bölgəsi. Bu bölgədə havanın hərarəti müsbət 30-17 dərəcə arasında dəyişəcək. Ərdəbil ərazisində digər bölgələr kimi mülayim hava kütlələri üstünlük təşkil edəcək. Gün ərzində müsbət 24-11 dərəcə temperatur olacaq. Gəlib çatdıq bütöv Azərbaycanın müstəqil bölgələrinə. Naxçıvan ərazisində müsbət 32-17 dərəcə, Dağlıq Qarabağda isə müsbət 19-13 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 33-20 dərəcə, Güney ərazisində müsbət 28-20, Quzey ərazisində isə müsbət 26-14 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında günəşli hava müşahidə olunacaq. Quzey küləyi əsəcək. Atmosfer təzyiqi 762 mm civə sütunu, rütubətliliyi isə 74% olacaq. Havanın hərarəti isə müsbət 29-21 dərəcə arasında dəyişəcək. Günas TV ilə qalın. Hələlik!